إلا عباد القبور مشركون لأنهم يعبدون غير الله. بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد. Allah Azze ve Celle'nin izniyle İbn-i Battah Rahimahullah'ın İbanetü's Suğra adlı eserini okumaya devam edirik. Ve bundan sonra müellif Rahimahullah bidət hakkında, bidətin İslam ümmətinə verdiği dəhşətli zərərlər hakkında bəhs edir. Həqiqətən qardaşlar olduqca mühüm bir mövzudur. Ki bunu diqqətə almaq çox vacibdir. Buyurur ki, və qalə Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, men ehtese hadesen ev eva muhtisen fe aleyhi la'netallah ve la'netul la'inin vel melaiketu vel nas ecma'in la yaqbelullahu minhu sarfen ve la adlen. Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, kim bir bid'at, kim bir yenilik icat ederse ya da bir bid'atçini himaye ederse Allah'ın laneti, lanet edebilenlerin, meleklerin ve bütün insanların laneti onun üzerine olsun. Yani bakın kardeşler, bidət elə bir şeydir ki, elə bir dəhşətli bir şeydir ki, Allah Resulü sallallahu aleyhi ve sellem her bir şeye helem lanet okumazdı. O oldukça ciddi, oldukça mühim bir şeylere lanet okuyardı. Bidət de o kadar ciddi bir şeydir ki, o kadar mühim bir şeydir ki, Allah Resulü sallallahu aleyhi ve sellem bidətçini himaye edeni belə Allah'ın, meleklerin, lanet edebilenlerin, insanların, bütün insanların laneti onun üzerine olsun deyir. Ve arkasınca buyurur ki Allah onun ne bir ferzini ne de bir nafilesini kabul edecektir. Bu hadisi İmam Ahmed, Abu Davud, İmam Nesai rivayet etmiştir. Sahih hadistir. Fekalu lil Hasan, Hasan-ül Basri'den soruşuldu ki, değildi ki, ma'al hades, yenilik nedir? Fekal, dedi ki, ashabul fitin kulluhum muhtesun ve ahlul ehva kulluhum muhtesun. Hasan-ül Basri rahimahullah buyurdu ki fitne ehlinin hamısı yenilikçidir. Fitne ehlinin hamısı yenilikçidir. Heva ehlinin hamısı yenilikçidir, bidətçidir. Ve kâle sallallahu aleyhi ve sellem, Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki men vakkara sahibe bid'atin fakat a'ane ala hademil İslam. Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki kim bir bidətçiyə hörmətlə yanaşarsa İslamın yıkılmasına yardım etmiştir. Yani Həsən hədistir. Yani bu hədisin birçok hədis şahidləri de var. Kim bir bidətçiyə hörmətlə yanaşarsa İslamın yıkılmasına yardım etmiştir. Yani kardeşler bidət elə bir şeydir ki insan ona bulaştığı zaman, bidətə bulaştığı zaman o mütləq özündən daha böyük fəlakətlər getirir. Bidətə bulaşan, bidətə dalan bir kəsin bidətdən dönməsi, sünnətə qayıtması ya mümkün değil ya da olduqca çətindir. Hətta dönsə belə yenə mütləq o bidətin izlərini özündə saxlayacaqdır. Ona görə Əyyub Əs-Səxtiyani rahimehullah bidətçilər haqqında buyurur ki, onlar bir daha geri dönməzlər. Onlardan biri çıxdığı zaman bir daha geri dönməzlər. İmam Əvzai rahimehullah bidət əhlinə belə demişdir. Siz bir bidətdən döndükdə mütləq ondan daha təhlükəli bir bidətə sarılırsınız. Bakın kardeşler, həqiqətən də tarix değişmir, təkrarlanır. O zamanın bidətçiləri nə idisə, bugünkülər də odur. Bizim zamanımızda öz əqli ilə bir bidət uyduranın halını görmürsünüzmü? Siz sadece bir bidəti üzərində sabit kalan kimi gördünüz? Var mı elə bir kəs ki desin ki bu adam bir əməlində bidətçidir. Sadece bir bidəti var. Xeyr. Bidət özüyle mütləq başqa bir bidətləri dəvət edir. Başqa bir bidətləri çağırır. İstər dində ifrata varmaqla bidət edən olsun, istər təfritə düşməklə bidət edən olsun, mütləq öz uydurduğu bidəti onu başqa bidətlərlə uydurmağa məcbur edir. Başqa cür ola da bilməz. Çünki bidətin təməli yoxdur. Bidətin dəlili yoxdur. Bidətin təməli nəfsdir, həvadır. Həsən-ül Basri rahimahullahın dediyi kimi bidətçilər
yeniliklərin hamısı həva əhlidir. Nəfs həva isə əsla sabit qalan bir şey deyil. Gündə bir həvaya girirsən. Bugün bir bidətini elan edirsən, sabah ona əlavə quyruqlar qoşursan. Yəni baxın, məsəl üçün bugünkü murciə dəvətçiləri, bu zəlalət dəvətçiləri bir bidət atdılar ortaya. Cəhalət üzürlüdür məsələsini əllərində bayraq edərək Allah Əzə və Cəlləyə şirk qoşan, Allah ilə yanaşı başqa ilahlara ibadət edən kəslərə müsəlman dedilər. Halbuki cəhalət üzürü məsələsinin Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət edənlərə müsəlman deməklə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Allahdan qeyrisinə ibadət edənə müsəlman demək istənilən bir səbəblə deməyək, dil sürüşməsi, ikrah, bunlar istisna, əqlin getməsi və s. bunlar istisna, cəhaləti səbəbilə Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət edənə müsəlman demək bizim zamanımızda ortaya atılmış ən çirkin bir iftiradır, ən çirkin bir bidətdir. Və baxın bu bidətin törətdiyi nəticələrə. Soruşduqda ki, nə üçün onlar müsəlmandır? Niyə müsəlmandır? Deyirlər ki, çünki özlərinə müsəlman deyirlər və la ilahə illallah deyirlər. Soruşursan ki, bir kəsin müsəlman olması üçün la ilahə illallah sözünü dili ilə tələffüz etməsi kifayətdirmi? Yoxsa o kəlməyə iman etməsi şərtdirmi? Deyirlər ki, iman etməlidir. O kəlməyə iman etməlidir. Soruşursan, bunlar la ilahə illallah kəlməsinə iman ediblərmi? Deyirlər, bəli, ediblər. Soruşursan, iman sizə görə nədir? İman ediblər. Deyilsən ki, bu kəslər Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət edən, dua edən, qurban kəsən, nəzir deyən kəslər la ilahə illallah kəlməsinə bir kəsin İslam'a girməsi üçün şərt olan, bir kəsin müsəlman olması üçün şərt olan la ilahə illallah kəlməsinə iman ediblər. Lap gözəl. Soruşursan ki, iman nədir? Sizə görə iman nədir? Deyirlər ki, iman bizə görə qəlb ilə təsdiq etmək, dil ilə bəyan etmək və əməllərdə göstərməkdir. Qəlb ilə təsdiq, dil ilə bəyan, əməllərlə göstərməkdir. Bu üçündən biri olmazsa, həmin kəsdən iman qəbul edilməz. Əla. Bu əhl-i sünnətin qoyduğu tərifdir, əhl-i sünnətin mənhəcidir. Deyirsən ki, əla. Şirk edən və bu sizin müsəlman dediyiniz kəslər la ilahə illallahı qəlb ilə təsdiq edib əməllərdə göstərirlərmi? Deyirlər, xeyr. Deyirsən, bəs necə onlara iman əhli deyirsən? Deyirlər ki, onlar cahildir. Növbəti bir həva. Deyirsən ki, insan cahil olduğu şeyə necə iman gətirə bilər? Birincidən deyirsən ki, iman budur. La ilahə illallah iman ediblər bunlar. İmanın tərifi budur. Sonra deyirsən ki, bunlar cahildir. İnsan cahil olduğu bir şeyə iman gətirə bilərmi? Bu nə əqlən, nə şəriətlə mümkün deyil. Əqli olan heç bir kəs etiqad edə bilməz ki, iddia edə bilməz ki, insan cahil olduğu şeyə iman gətirir. İnsan cahil olduğu şeyi təsdiq edir. Bu mümkün deyil. Yəni bir insan bir şeyi təsdiq edir, amma o şeydən cahildir. O şey haqqında elmi yoxdur. Bu mümkündürmü? Xeyr. Əlbəttə mümkün deyil. Bir insan haqqında bilgisi olmayan şey haqqında iman edə bilməz. Yalnızca quru təqlid edə bilər. Varmı bu sualın cavabı? Bu sualların cavabı varmı? Xeyr. Nə üçün? Çünki təməli həvadır. Təməli nəfsdir. Yəni imana tərif verərkən əhl-i sünnətin verdiyi tərifi verirsən, amma onu tətbiq edərkən Qaramita məzhəbinin, Qaramitlərin tətbiqini edirsən. Qaramitalar bilirsiniz, iman sadəcə dil ilə tələffüzdür deyirlər. Qaramitalar imana tərif verirkən deyirlər ki, iman sadəcə dil ilə tələffüzdür. Qəlb ilə təsdiqi, dil ilə bəyanı imandan saymırlar. Siz də bir kəsə iman ismi, müsəlman ismi verərkən sırf qaramita əqidəsi ilə verirsiniz. Yəni görün, uydurulan bir bidət, yerində işlənməyən bir qayda özü ilə nə qədər problemlər, nə qədər cavabsız suallar gətirir. Bütün bunları qoyaq bir kənara. Bunlar, yəni bu kəslər cahil. Deyirsiniz ki, bütün bunlardan cahillər. Olsun. Sual versən, bunlar fətrət əhlidir. Deyirlər, xeyr. Hətta onlardan biri bu cəmaata fətrət əhli dediyi zaman az qaldılar basıb gözünü çıxarsınlar. Niyə fətrət əhli deyil?
Çünki fətrət əhli desələr, fətrət əhli icma ilə, alimlərin icması ilə kafirdir. Onu da deyə bilmirlər. Soruşursa, niyə fətrət əhli deyirlər? Deyirlər çünki fətrət əhli İslamdan, Peyğəmbər sallallahu aleyhi və səlləmdən heç nə eşitməyən kəslərdir. Muhammed haqqında heç nə eşitməyiblər sallallahu aleyhi və səlləm. Amma bunlar Muhammed Peyğəmbər olduğunu, Muhammedin Peyğəmbər olduğunu iman ediblər. Ona görə fətrət əhli deyirlər. Yenə qayıdırıq başa. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, istər bu ümmətdən olsun, istər Yahudi olsun, istər Nəsrani olsun, mənim adımı eşidib mənə iman gətirməyən kəs cəhənnəmdədir. Yəni kafirdir. Və siz də deyirsiniz ki, bunlar Peyğəmbərə iman ediblər. Əla. Sual verilir. Yenə qayıdırıq başa. Peyğəmbərə imanın şərtləri nədir? Peyğəmbərə imanın şərtləri nədir? Bir insan nə zaman Peyğəmbərə iman etmiş sayılır? Bir kəs nə zaman Allah Resulü sallallahu aleyhi və səlləmə iman etmiş qəbul edilir? 1. Onun Allah Resulü sallallahu aleyhi və səlləmin Allah tərəfindən göndərilən elçi olduğunu qəlb ilə təsdiq etmək. Yəni bu əhl-i sünnətin alimlərinin kitabında mütəvatir şəkildə rəvayət olunmuş şeylərdir, şərtlərdir. Yəni iman haqqında, Rəsula iman haqqında yazan elə bir alim yoxdur ki, bu şərtləri qeyd etməsin. 1. Onun Allah tərəfindən göndərilən elçi olduğunu qəlb ilə təsdiq etmək. 2. Onun insanlara və cinlərə göndərilən rəsul olduğunu dil ilə söyləmək. 3. Əmr etdiklərinə itaət etmək, nəhy etdiklərindən çəkinmək və gətirdiyi xəbərləri təsdiq etmək. 4. Allaha onun əmr etdiyi şəkildə ibadət etmək. İndi sual verirəm. Sizin bu Peyğəmbərə iman ediblər dediyiniz kəslər bu 4 dənə şərti cəm ediblər. Yəni zərrə qədər həyası olan adam əsla deməz ki, bəli cəm ediblər. Xeyr, etməyiblər. Ən azı, bir dənə şərti Allaha onun əmr etdiyi şəkildə, Allah Resulü sallallahu aleyhi və səlləmin əmr etdiyi şəkildə tövhidlə ibadət edirlər. Xeyr. Yəni sizin müsəlman dediyiniz kəslərdə bu şərt cəm olubmu? Xeyr. Sizin onlar Muhammədi Allahın Rəsulü olduğuna iman edir dediyiniz kəslərdə bu şərt cəm olubmu? Xeyr. Bəs nəyə dayanaraq bunu deyirsiniz? Həvaya. Bu da bir bidət. Həva. Yəni bu qaydaları mən sizdən öyrənmişəm. 20 il əvvəl Əbu Bəkir məscidi bağlanmamışdan qabaq sizin dərslərinizdə canlı iştirak edərək əzbərləmişəm bunları. Şərt nədir? Sizdən öyrənmişəm. Mə yəlzimu min ədəmihil ədəm və lə yəlzimu min vücuduhul vücud. Şərt odur ki, yoxluğu yoxluğunu gərəkdirir, varlığı varlığını gərəkdirməz. Yəni bir şeyin yoxluğu, şərtin yoxluğu məşrutun yoxluğunu gərəkdirir. Amma şərtin varlığı məşrutun varlığını gərəkdirməz. Nə deməkdir? Siz də məndən yaxşı bilirsiniz. Məsələn, siz dəstəmazsız, qibləyə yönəlmədən, təharətdən təmizlənmədən, nəcasətdən təmizlənmədən, niyyət etmədən bir kəs namaz qılarsa, onun namazı qəbuldur deyirsinizmi? Təbii ki, xeyr. Görsəniz bir kəs dəstəmaz almadan, üstündə nəcasət olaraq, nəcasətdən təmizlənmədən, qibləyə yönəlmədən, niyyət etmədən namaz qılır, dərhal avtomatik deyəcəksiniz ki, sənin namazın batildir. Düzdürmü? Cahilliklə belə edərsə, cahil olduğu halda bu şəkildə namaz qılarsa, yenə namazı batildir. Düzdürmü? Bəli, bu icma ilə qəbul edilmiş bir şeydir. Heç bir kəs ola bilməz ki, əhl-i sünnətdən şərtləri yerinə gətirilməyən namazın qəbul olduğunu cahilliklə qılırsa qəbuldur desin, mümkün deyil, belə bir şey yoxdur. Nə üçün? Çünki namazın səhih olması üçün şərtlər cəm edilməyib. Əgər bu şərtləri bilmirdisə, ona dünyada cəza verilməz, üzrü qəbul olunar, Allah Əzzə və Cəllə də onu cəzalandırmaz. Cahil olduğu üçün. Amma ondan o əməli qəbul edərmi, o ibadəti qəbul edərmi? Xeyr. Namazı səhih edirmi? Xeyr. Eyni ilə oruc. Bir adam eşidib oruc fərzdir, oruc tutmaq olar və sadəcə bilir ki, oruc tutan kəs yeyib içməməlidir. Amma eşitməyib, bilmir ki, oruc tutan kəs öz zövcəsi ilə əlaqəyə girməməlidir. Ramazan ayında oruclu ikən öz zövcəsi ilə əlaqəyə girir. Orucu səhihdir yoxsa batildir? Bilmədən edib bunu. Səhihdir yoxsa batildir? Şübhəsiz ki, batildir. Amma cahil olduğu üçün cəzalandırılmaz. Burada ixtilaf olunan bir şey varmı? Xeyr. Bəs niyə La ilahə illallah Muhammedun Rasulullah deyən, yəni La ilahə illallaha Muhammedun Rasulullaha gələndə bu şərtlərin hamısına tüpürürsünüz? Niyə La ilahə illallahın şərtləri yerinə gətirmədən deyən kəsdən onu qəbul edirsiniz, müsəlman deyirsiniz?
Muhammedin Resulullah'ın 4 şərtini cəm etmədən deyən kəsdən onu qəbul edib müsəlman deyirsiniz? Əgər bir kəsə müsəlman demək üçün bu şərtlər lazım deyilsə, onda bu şərtlər harda lazımdır? Həyatımızın hansı hissəsində lazımdır ki, həyatımızda onu tətbiq edək? Heç bir yerdə. Bu bilirsiniz nə yaxşıyır? Orta məktəbdə heç vaxt unutmayacağım riyazi düsturlar əzbərləmişdim. Məsələn, sinus plus kosinus bərabərdir 1. Bunu gecə yarı oyadıb məndən soruşsalar əzbər deyərəm. Amma bu günə qədər bu düsturun nə olduğunu, nə mənaya gəldiyini, nə işə yaradığını, ümumiyyətlə sinus nədir, kosinus nədir, əllə tutulan, gözlə görülən bir şeydir deyə heç bir fikrim yoxdur, heç bir şey bilmirəm. Onu mənə öyrədən müəllim də heç onu bilmirdi. Yəni o nə olan bir şeydir deyə heç bir fikrim yoxdur. Həyatımın heç bir sahəsində də mən bu düstura ehtiyac duymamışam. Və indi əgər bu məscidlərdə, dərslərdə əzbərlətdiyiniz La ilahe illallahın şərtləri, Muhammedun Resulullahın şərtləri, bir kəsin müsəlman olub olmadığını başa düşməyimiz üçün lazım deyilsə, bu şərtlərin bir kəsin müsəlman olub olmamasında heç bir rolu, əhəmiyyəti yoxdursa, onda nə mənası var bunların? Onda bunun adını niyə şərt qoyursunuz? Onda bunu niyə cəmaata artıq boş məlumat kimi keçirsiniz? Yəni, ay millət, bu şərtləri öyrənin, amma sizə heç vaxt lazım olmayacaq. Madəm ki, bir kəsin müsəlman olub olmadığını təyin etmək üçün sadəcə mən müsəlmanam deməsi, quru-quru la ilahe illallah deməsi kifayətdir, onda la ilahe illallahın şərtləri, Muhammedun Resulullahın şərtləri nə üçündür? Nəyə lazımdır? Alimlər bu şərtləri kitablarında niyə yazıblar? Heç nəyə. Alimlər də yazmağa bir şey tapmayıblar, kitabı nə ilə dolduraq deyə fikirləşiblər, bunu yazıblar, eləmi? Bunun başqa cavabı varmı? Yəni, sələfin dediyi kimi, bidət elə bir şeydir ki, onun qarşısını almaq, sonunu harasa bağlamaq mümkün deyil. Yuxarıda da İmam Əvzai'nin dediyi kimi, bir bidətə düşən mütləq ondan sonra digər bidətlərə düşəcək. Özündən fərqli bidətlər uyduracaq. Bir bidətini təsdiqləmək üçün, bir bidətini ispat etmək üçün mütləq labudur ki, başqa bidətlər uydursun. Bu, bütün bidətçilər üçün keçərlidir. Bütün bidət əhli üçün bu dəyişməz bir qanundur. Bir kəsin bir bidət üzərində qalması mümkün deyil. Bir kəs bir bidət uydurursa, o bidətini təsdiq etmək üçün, o bidətini möhkəmləndirmək üçün mütləq başqa bidətlər uydurmalıdır. Baxın, bu onun misalıdır. Bir kəs bunlar bir bidət uydurdu ki, cahilliklə şirk edən, Allah yanaşı Allahdan qeyrisinə ibadət edən müsəlmandır. Bu bidətlərini təsdiq etmək üçün nə qədər hesabı cavabı olmayan sorunlar uydurdular, nə qədər cavabı olmayan bidətlər uydurdular. Və yaxud baxın, bunları da qoyaq bir kənara. Lap qoyaq, bu da belədir. Tutaq ki, sizin dediyiniz kimidir. Tutaq ki, qəbul edirik ki, şirk edən kəs cahilliklə edirsə, o müşrik sayılmır, müsəlman olaraq qalır. Olsun. Tutaq ki, belədir. Onda biz əvvəl kimin cahil olduğunu, kimin cahil olmadığını təyin etməli deyilikmi? Yəni, bir kəs cahilliklə şirk edirsə, müsəlmandırsa, əvvəl onun cahil olub olmadığını təyin etməliyik. Düzdürmü? Bəli. Şirk edən birini gördükdə onun cahil olub olmadığını təyin edərəkmi hökm veririk biz? Daha doğrusu siz şirk edən birini gördükdə ona müsəlman hökmü verərkən cahil olduğunu təyin edərəkmi verirsiniz? Əlbəttə ki, xeyr. Yəni, burada da öz əqidənizə xəyanət edirsiniz. Mən bir nəfəri görürəm ki, şirk edir. Ya filan kəs mənə yardım et, ya filan kəs mənə övlad ver, mənim bu xəstəliyimi apar, sənə sığınıram. Deyirəm ki, bu adam müşrikdir. Çünki Allah yanaşı başqasına ibadət etdi, dua etdi. Necə ki, Muhammed ibn Abdülvahhab rahimahullahın dediyi kimi, bir kəs gecə və gündüz Allaha dua edərsə, sonra bir dəfə Allahdan qeyrisinə, vəliyə və yaxud salihə dua edərsə, fəqat ittəxəzə iləhəyn isneyn, 2 ilah seçmişdir və bunda kafir olmuşdur. Onu deyirəm. Siz nə deyirsiniz? Siz deyirsiniz ki, yox, onu təkfir etmək olmaz. Niyə? Çünki cahildir. Sual verirəm, hardan bilirsən? Tanıyırsan onu? Yox. Ona hüccətin çatıb çatmadığını bilirsən? Xeyr. Bəlkə ona hüccət çatıb. Bəlkə kimsə ona hüccəti çatdırıb, amma o qəbul etməyib. Sən heç vaxt görmədiyin, üzünü ilk dəfə gördüyün bir kəsin şirk etdiyini görürsən,
Eşidirsə ona müsəlman deyirsən. Onu da heç vaxt görməmsən, tanımırsan, ilk dəfə görürsən. Nə bilirsən ki, cahildir? Yəni, bəlkə ona hüccət çatıb. Bəlkə kimsə ona hüccəti çatdırıb, amma o qəbul etməyib. Necə qeybdən xəbər verirsən? Yəni, bu bidət, başlanğıçda qoyulan bir bidət, sizi, bu kəsləri, bu bidətçiləri artıq qeybdən xəbər verməyə məcbur edir. Artıq onlar qeybdən xəbər verməyə başlayırlar. Ucdan tutma kimi şirk edən görsələr deyirlər, bu cahildir. Artıq ona hüccət çatıb, çatmayıb, bəlkə kimsə ona hüccəti çatdırıb qəbul etməyib deyə araşdırmazlar. Qeybdən xəbər verirlər. Necə ki, Şeyx Fozana bu haqda sual verirlər. Ki, bizdə şirk edən cahildir deyə təkfir etmirlər. Deyir ki, cəhalət qeybi məsələdir. O, araşdırmaqla bilinən şeydir. Nə bilir ki, o cahildir? Yəni, siz ucudan tutmuş şirk edən hər kəsə cahil hökmü verməklə qeybdən xəbər vermirsinizmi? Verirsiniz. Mən zahirdə onun şirkini görüb deyirəm ki, müşrikdir. Bu elə əhl-i sünnətin əqidəsidir. Sən onun cahil olduğuna nə ilə hökm verirsən? Hansı araşdırmaqla onun cahil olduğuna hökm verdin? Hətta başıma gələni deyim. İşdə olarkən vaxtı ilə işlədiyim işlə. İllərlə qonşu olduğum kəslərdir. Dəvət etmişəm. Haqqı başa salmışam. Üz çeviriblər, ələ salıblar. Mən də deyirəm ki, onlar müşrikdir, kafirdir. Bunlardan biri gəlib yanıma, nədənsə söhbət düşdü. Deyirəm ki, bunlar falan kafirdir, müşrikdir. Deyir, Sübhanallah, sən onlara necə kafir deyə bilərsən? Onlar cahildir axı. Sən onlara hüccəti çatdırmışsan ki, kafir deyirsən. Deyirəm, bəli, çatdırmışam. Hüccəti çatdırmışam, başa salmışam, ona görə təkbir edirəm. Qayıdıb mənə nə desə yaxşı. Deyir, sən kimsən ki, hüccəti çatdırasan? Hüccəti alimlər çatdırmalıdır. Yəni ki, qardaşlar, bidət belə çirkin bir şeydir. Bir bidət, şirk edən cahil müsəlmandır bidəti, görün nələrə gətirib çıxarır. İnsanı hansı zəlalətlərə gətirib çıxarır. Nə qədər özü ilə cavabı olmayan problemlər gətirir. Yəni, odur ki, qardaşlar, mütləq və mütləq sələfə sarılın. Sələfin yolundan kənara çıxaraq özünüzdən Amerika kəşf etməyin. Yoxsa belə zəlil duruma düşəcəksiniz. Bununla kifayətlənək, qardaşlar. Allah Əzzə və Cəllə izin verərsə bidət mövzusunu davam edəcəyik. Həqiqətən çox əhəmiyyətli mövzudur. Sələf imamlarının bidət haqqında dediyi sözləri dinlədikcə, oxuduqca insan dəhşətə gəlir ki, bidət necə çirkin bir şeydir. Sübhanəkə Allahumma və bihamdik. Əşhədu an la ilahə illə əntə əstəğfiruka və etûbu ileyk. يقول فضيلة الشيخ وفقكم الله، سؤال تكرر ومنه هذا، يقول لقد كثر في هذه الآونة من يقول إن عباد القبور والأضرحة ليسوا بمشركين وأن بعضهم جهال، فنرجو تبيان ذلك وفقكم الله. يدري عنهم أنهم جهال، وش يدري عنهم؟ وش يعذرهم وهو ما يدري؟ هذا كلام رجم بالغيب. إلا عباد القبور مشركون لأنهم يعبدون غير الله. وإذا قدر أن أحد منهم ما درى ولا بلغه القرآن ولا بلغه شيء باق على جاهليته، هذا ينظر في أمره. أما قال عباد القبور جهال ولهم مشركين، هذا ما هو صحيح. نعم.